Herkese salam, kanalıma hoş gelmişsiniz. Müğənni Aysun İsmailova sosial media hesabında yeni video görüntülər paylaşıb. O videonda qeyd edib ki, sabah özel günümdür və onun üçün hazırlık edirəm. Qeyd edək ki, Aysun İsmailova ötən gündə sosial media hesabında... Günümüz xeyirli və uğurlu olsun. Bugün yenə mənim ürəyim gəlmiş pedikürə, bəzənməyə, düzənməyə. Həmşə gözəllikdə. Onsuz da belə adi günlərdə də onsuz da həmşə bəzəhli, düzəhli, baxımlı xanımsan. Bu arada bura bilər də, həm pedikürə etsən, həm də yeyib içirsən. Hə, istirahət. Mən gəlməmiş, sakın deyiblər bunu. Hə, istirahət edin, yorulmayız. Bəli, istirahət edin, görmək halıdır. Bəli, Pərvanə xanım demişəki kimi pedikürün anasıdır da. Doğrudan da. Deməli dostlar, hər vaxtınız xeyirli olsun bu arada. Sizə də məni kimidir, dünən maşını yoduzdurmuşam. Bugün çözdə leysandı, hətta deyirlər qar yağır ki, deyəsən yağır, ağaqdan eləri görürəm. Hə, bir sözlə, mən nə vaxt maşın yüzdürürəmsa, həmən günün səhərə yağış yağır. Kim də belədir?